Ocaqlarının Siyasi Analitik Klubunun növbəti diskussiyasına başlayırıq. Bugünkü mövzumuz aktual bir mövzudur, Azərbaycan qərb münasibətləri. Mövzəçimiz tanınmış siyasi xadim, Müsavat Partiyasının başqanı Arif Hazırlıdır. Öncə Arif bəyin mövzəsini dinləyək, sonra digər çıxışlar və suallarla diskussiyamızı davam etdirək. Çox sağ olun. Əvvəla bütün Azərbaycan ocaqlarına bu tipli müzakirələri təşkil etdiyi üçün təşəkkür edirəm. Doğrudan da Azərbaycan indi elə bir şəraitə gəlib çıxıb ki, ölkədə gerçək müzakirələrin istər xarici siyasətlə, geopolitik siyasətlə, iqtisadi siyasətlə bağlı aparıldığı ciddi qurumlar mövcud deyil. Əslində, bütövlükdə bu tipli müzakirələr ölkənin bir sıra institutlarında, akademiyada, ayrı-ayrı vəqflərin toplantılarında, eyni zamanda ilk növbədə Azərbaycanın parlamentində həyata keçirilməlidir. Çünki bu müzakirələr nəticəsində dövlətin, hakimiyyətin həm daxili, həm xarici siyasəti müəyyənləşməlidir. Təəssüf ki, Azərbaycanda mövcud olan avtoritar rejim faktiki olaraq bu tipli institutların sıradan çıxarılması istiqamətində fəaliyyət göstərir. Ona görə də bu tipli müzakirələr faktiki olaraq ölkədə demək olar ki, keçirilmir. Keçirilirsə də ayrı-ayrı qurumlar tərəfindən, ictimai təşkilatlar tərəfindən, o cümlədən Kitab Azərbaycan Ocaqları tərəfindən keçirilir ki, buna görə də mən bir daha Kitab Azərbaycan Ocaqlarının belə bir diskussiya təşkil etməsinə görə təşəkkür edirəm və hesab edirəm ki, bu həddən artıq vacibdir. Azərbaycanın bugünkü hakimiyyətinin apardığı istər daxili siyasət, istər xarici siyasət, istər iqtisadi siyasət faktiki olaraq iflasa uğrayıb. Azərbaycan qərb münasibətləri mövzusunda da Azərbaycanın əsas prioritetlərini müəyyənləşdirməli olan siyasi qüvvə ilk növbədə Azərbaycan hakimiyyəti olmalıdır, yəni hər hansı bir dövlətin hakimiyyəti olmalıdır. Ancaq bugün Azərbaycan hakimiyyəti uzun illər ərzində apardığı qeyri-müəyyən balanslaşdırılmış siyasət adlandırdığı xarici siyasət kursunun qurbanı olub. Elə bir vəziyyət yaranır ki, Azərbaycan bir tərəfdən nə Rusiya ilə digər avtoritar birliklərlə yaxşı münasibətlərə malik deyil, ola da bilməzdir. Çünki Rusiya ilə Azərbaycanın geopolitik maraqları bir neçə yüz ildir ki, üst-üstə düşmür və yaxın yüz illiklərdə də üst-üstə düşəcəyi gözlənilmir. Eyni zamanda Azərbaycanın İranla maraqları bəlkə də daha qədim tarixdən üst-üstə düşmür və yaxın tarixdə də üst-üstə düşəcəyi gözlənilmir. Çünki konkret olaraq sadəcə Azərbaycan Respublikası adlı dövlətin mövcud olması İrandan rahat edir. Çünki orada yaşayan 30 milyondan çox soydaşımızın müstəqillik mübarizəsinə qalxması, Azərbaycanın birləşməsi və ya İran ərazisində bir müstəqil Azərbaycan dövlətinin yaranması ehtimalları İran hakimiyyətini narahat edir, qorxudur və bir imperialist İran təfəkkürlü siyasətin Azərbaycana qarşı olması İranın geopolitik maraqları baxımından təbii görülür. Eyni zamanda Rusiya Azərbaycana qarşı siyasətini uzun illərdir ki, aparır. Birinci Pyotr'un hakimiyyəti dövründən başlayaraq faktiki olaraq Qafqazın, o cümlədən Azərbaycanın Rusiyanın təsir dairəsində salınması istiqamətində apardığı siyasət bugün də davam etdirilir və bu siyasətdə də Ermənistandan daim Azərbaycana qarşı istifadə olunur. Yəni, bu sizin hər birinizin bildiyi həqiqətlərdir. Rezümə olaraq Azərbaycanın qərb siyasətinin nə qədər əhəmiyyətli olduğunu bildirmək üçün bu mövzuya toxundum. Azərbaycanın özünün gələcəyi üçün, Azərbaycanın həm geopolitik baxımdan inkişafı, bir dövlət olaraq inkişafı, Azərbaycanın güclənməsi, Azərbaycanda normal, firavan, demokratik cəmiyyətin quruculuğu baxımından, eyni zamanda Azərbaycanın milli təhlükəsizliyi baxımından Azərbaycanın qərblə münasibətləri Azərbaycan üçün hədsiz dərəcədə önəmlidir. Bugün dünyada bir neçə güc mərkəzləri var, bunların arasında rəqabət gedir. Bu güc mərkəzlərindən biri Rusiyadır ki, faktiki olaraq məhz Rusiyanın silahlı qüvvələrinin birbaşa dəstəyi ilə Azərbaycan əraziləri işğal altına alınıb və faktiki olaraq indi Azərbaycanın
imkanları, bəlkə də əgər Rusiya Ermənistanın arxasında dayanmasaydı, Qarabağı azad etməyə kifayət edərdi. Ancaq bilavasitə Rusiyanın Ermənistanın arxasında dayanması, eyni zamanda Gürcüstan hökumətinin Asetiyanı, Cənubi Asetiyanı azad etmək istiqamətində apardığı deməli, hərbi əməliyyatlara Rusiyanın verdiyi reaksiya və Rusiyanın hərbi müdaxiləsi bir daha göstərir ki, faktiki olaraq Azərbaycan ərazilərinin işğalının arxasında dayanan bir güc Rusiyadır. Ona görə biz bu güc mərkəzi ilə hər hansı bir əməkdaşlıqla Azərbaycanın geopolitik maraqlarını, milli maraqlarını, dövlətçilik maraqlarını ödəyə bilmərik. Yəni, bu mümkünsüz olan bir məsələdir. Azərbaycan Müstəqil Dövlətlər Birliyinin üzvüdür, amma Ermənistan da Müstəqil Dövlətlər Birliyinin üzvüdür. Ancaq bundan əlavə Rusiya ilə Ermənistan arasında hərbi müdaxilə şəraiti üçün bir-birini müdafiə etməklə bağlı hərbi müqavilə mövcuddur, yəni hərbi müttəfiqlik mövcuddur. Əgər hər hansı bir üçüncü dövlət Ermənistan ərazisinə müdaxilə edərsə, Rusiya öz üzərinə hərbi müdaxilə yolu ilə Ermənistanı müdafiə etmək öhdəliyi götürür. Yəni, belə olan şəraitdə Azərbaycanın təbii müttəfiqi, yenə NATO, Avroatlantik Məkana İnteqrasiya məsələsi ortalığa çıxır ki, Azərbaycan hakimiyyəti də məhz demokratik inkişafda maraqlı olmadığı üçün, qərb dəyərlərinin Azərbaycana gəlməsinin bu hakimiyyətin davamına mane olacağını nəzərə alaraq, balanslaşdırılmış siyasət adı altında faktiki olaraq Azərbaycanın Avroatlantik Məkana İnteqrasiyasını ləngidir. Bu seçim Müsavat Partiyasının seçimi deyil, bu seçim başqa digər siyasi qüvvələrin, siyasi partiyaların seçimi deyil, hətta bu seçim Azərbaycanın indiki nəslinin də seçimi deyil. Yəni, tam Azərbaycanda bir maarifçilik dövrünün başlandığı dövründən, Həsən bəy Zardabidən başlanmış, Mirzə Fətəli Axundovdan tutmuş, düzdür, Axundov da belə indiki şəraitdə Rusiya meyilləri daha qabarıq görünür, ancaq həmin dövrdə qərbi elə Rusiya əks etdirirdi. Yəni, Rusiyada da məhz qərb ənənələri, qərb üsul idarəsi, idarəçilik sistemi, elm və digər deməli, irəli gedən mütərəqqi vərdişlər əsq olunduqdan sonra Rusiya inkişaf etdi. Məhz 1-ci Pyotrun dövründə süni sürətdə qərb mədəniyyəti Rusiyaya gətirildi və qərbin yeni vərdişləri Rusiyaya gətirildi. Bunun hesabına Rusiya inkişaf eləmiş sivil dövlətlər sırasına daxil olmaq imkanları əldə etdi. Yəni, Axundov da onu nəzərdə tutaraq, deməli, qərbə meyli, yeni təfəkkürü, yeni idarəçilik sisteminin tətbiqini nəzərdə tutaraq Rusiya ilə birgə olmağı təbliğ edirdi. Yəni, Mirzə Fətəli Axundovun özünün fəaliyyəti nədən ibarətdir? Yəni, sivil fəaliyyət, ədəbiyyatın inkişafı, dramaturgiyanın inkişafı, mətbuatın inkişafı, sivil dünya görüşünün inkişafı, cəhalətdən uzaqlaşmaq təklifləri və s. Yəni, burada əslində, deyək ki, Həsən Zərdabidən, Cəlil Məhəmməd Buruzadədən, Əli bəy Hüseynzadədən, Məhəmməd Əmin Rəsulzadədən əsaslı surətdə fərqlənən bir düşüncə tərzi, yəni o dövrü nəzərə alaraq, yəni bu qeyd etdiyim şəxslərdən 100 il əvvəl yaşadığını nəzərə alaraq, ümumi dünya görüş baxımından oxşar cəhətlər həddən artıq çoxdur. Avrointeqrasiya məsələsi, yəni Azərbaycan-Qərb münasibətlərinin zərurəti məsələsi Məhəmməd Əmin Rəsulzadənin və o dövrün Azərbaycanın qabaqçıl şəxsiyyətlərinin qurduğu, Azərbaycan Milli Şurasının yaratdığı Azərbaycan Xalq Cümhuriyyətinin də əsas prioriteti idi. Bu elə bizim bayrağımızda da əks olunur. Əslində, Azərbaycanın bayrağında olan üç rəngdən biri, yəni qırmızı rəng, çağdaşlıq rəngi, Əli bəy Hüseynzadə bunu hətta avropalılaşmaq şəklində ifadə edirdi bu fikri. Yəni, avrointeqrasiya sözü o dövrdə avropalılaşma sözü kimi təsbit olunurdu. İstər dövlət quruculuğu baxımından, istər səmərəli idarəçilik baxımından, istər ədalətli cəmiyyət quruculuğu baxımından təbii ki, bugün Avropada daha populyar olan, yəni bu Avropa mədəniyyəti deyil, bu dünya bəşəri bir mədəniyyətdir, bəşəri bir vərdişlərdir. Ancaq indi Avropa ölkələrinin demək olar ki, hamısı bu sistemi, yəni demokratik sistemi, demokratik idarəçilik sistemini, azad bazar iqtisadiyyatı sistemini qəbul edib, bu Azərbaycan üçün ən məqbul olan və ta qədimdən bizim Azərbaycanın gələcəyini düşünən öndərlərimiz tərəfindən qoyulmuş bir xəttdir. Və biz də bu xətti davam etdirmişik. 1989-92-ci illərdə Azərbaycanda mövcud olan
xalq hərəkatı dövründə də məhz bu istiqamət, demokratik seçki, azad cəmiyyət quruculuğu, çoxpartiyalı sistemin qurulması, yerli özünü idarə etmə sisteminin təmin edilməsi, liberal iqtisadi münasibətlərin qurulması və s. əsas istər Azərbaycan Xalq Cəbhəsi üçün, istər o dövrdə fəaliyyət göstərən siyasi təşkilatlar üçün prioritet əsaslar olub və bu prioritet əsaslar sonradan 91-ci ilin 18 oktyabrında Azərbaycan Parlamenti, Azərbaycan Milli Məclisi tərəfindən o vaxt qəbul olunmuş Azərbaycanın müstəqillik aktında bir mənalı şəkildə özünü göstərir. Yəni, biz Azərbaycan Cümhuriyyətini bərpa etmişik, Azərbaycan Xalq Cümhuriyyətini və Azərbaycan Xalq Cümhuriyyətinin bərpası məhz Avrointeqrasiya, demokratik dəyərlər üzərində qurulub və Avroatlantik məkana inteqrasiya məsələsi prioritet, Azərbaycan dövlətinin prioriteti kimi qəbul olunub. Hətta bundan sonraki dövrdə qəbul olunmuş Konstitusiyada da bu prioritetlər bir mənalı şəkildə göstərilib. Azərbaycanın Milli Təhlükəsizlik Konsepsiyasında da, yəni bu hakimiyyətin dövründə qəbul olunmuş, Azərbaycanın Milli Təhlükəsizlik Konsepsiyasında da yenə də o inteqrasiya məsələsi, Avroatlantik məkana inteqrasiya məsələsi, NATO ilə əməkdaşlıq, Azərbaycanın təhlükəsizliyinin məhz qərbə aid olan güc mərkəzləri vasitəsi ilə təmin olunması prioritet kimi bu konsepsiyada öz əksini tapıb. Təəssüf ki, Azərbaycan hakimiyyəti bu istiqamətdə fəaliyyət göstərmir və balanslı siyasət adı altında faktiki olaraq yarıxmaz bir xarici siyasət həyata keçirilibdir. Azərbaycan hakimiyyətinin apardığı siyasət bütövlükdə Azərbaycanın həm qərb dünyasından, həm deyək ki, avtoritar dünyadan, eyni zamanda Türk dünyasından təcrid olunmuş bir vəziyyətə gətirib çıxarır. Yəni, bu problem təkcə hakimiyyətin problemi deyil. Bu problemi hakimiyyət yaradır və bu problemə görə ən çox zərəri də hakimiyyət çəkəcək. Ancaq bu problem Azərbaycandan da yan ötüşməyəcək. Azərbaycanın bu sahədə apardığı siyasət doğrudan da çox bəsit, onların xoşladığı terminlən desək, səriştəsiz bir siyasətdir. Mən xatırlayıram ki, Əbülfəz Elçi bəy prezident olduğu dövrdə, ondan əvvəlki və sonrakı dövrlərdə İranda insan haqlarının pozulması məsələsini tez-tez qaldırırdı, Özbəkistanda insan haqlarının pozulmasını tez-tez qaldırırdı və bizim indi hakimiyyətdə olan oponentlərimizin əsas iddialarından, yəni bizim hakimiyyətinin, Elçi bəy hökumətinin sərbəsi olduğu iddialarının biri də məhz onunla bağlı idi ki, Azərbaycanın problemləri qalıb kənarda. Əbülfəz Elçi bəy Özbəkistanda insan haqlarının pozulmasından narahat olur, İranda insan haqlarının pozulmasından narahat olur. Əvvəla bu ölkələr, mən konkret bu iki ölkənin adını təsadüfən çəkmirəm, yəni insan haqlarının bütün dünyada ən çox pozulduğu ölkələrdir. Hər iki ölkədə bizim soydaşlarımız yaşayır və onlar təzyiqə məruz qalır. Hətta məsəl üçün 30 milyon xalqımızın olduğu bir dövlətdə Azərbaycan dilində, hətta Azərbaycan xalqının mədəni muxtariyyət hüquqları belə tanınmır. Yəni, insanların öz dilində təhsil almasına imkan verilmir ki, bu, indi dünya miqyasında görünməmiş bir hadisədir. Yəni, bu məsələni, tutaq ki, konkret olaraq əslində dünyanı idarə edən əsas dövlətlər olmayan Özbəkistan və İran və bütün dünyanın insan haqlarının pozulduğunu iddia et ki, bu iki ölkədə insan haqlarının pozulmasını iddia edən və bu məsələni qaldıran Əbülfəz Elçi bəyi dövlət maraqlarını nəzərə almamaqda və səriştəsizdə ittiham eləyənlər, indi Amerikada insan haqlarının məsələsini Azərbaycan parlamentində müzakirəyə çıxarırlar. İndi Avropa Birliyinin qəbul etdiyi qətnaməni bu kağız parçasıdır deyə atıb belə bir siyasət aparırlar. Yəni dünyanın əvvəla bütün dünyada xüsusilə Azərbaycanın daxil olduğu regionda insan haqlarının kobud sürətdə pozulduğu, Azərbaycanın bilavasitə həm geopolitik, həm milli maraqları olan, deyək ki, İranda insan haqlarının pozuntusuna göz yuman Azərbaycan hakimiyyəti, Avropada və Amerikada insan haqlarının pozulması məsələlərini gündəmiyə gətirir. Yəni, bu həm yalandır, həm ədalətsizdir, həm haqsızlıqdır. Eyni zamanda Azərbaycanın maraqlarına ziddi, özü də Azərbaycanın maraqlarına çox böyük ziddiyyət təşkil edir və Azərbaycan üçün çox böyük problemlər yaradır. Çünki əgər Rusiya, bir daha qeyd edirəm, İranla, üzr istəyirəm, Ermənistanla hərbi müttəfiqlik şəraitindədirsə, məhz Rusiyanın hərbi dəstəyi ilə Azərbaycan əraziləri işğal altındadırsa, Azərbaycanın bugünkü birinci problemi Qarabağ problemidirsə, biz hökmən
2-2 bərabərdir, 4 qədər aydındır ki, Rusiyaya alternativ olan, Rusiyayla rəqabət aparan güc mərkəzləri ilə, o cümlədən hərbi güc mərkəzləri ilə, NATO ilə əməkdaşlıq məsələlərinə üstünlük verməliyik. Yəni, bunu müəyyənləşdirmək üçün çox böyük, deyək ki, politoloji biliklərə, diplomatik biliklərə malik olmağa ehtiyac belə yoxdur. Yəni, belə bir aydın məsələ ortalıqdadır, ancaq Azərbaycan hakimiyyəti bu məsələləri nəzərə aldı. Biz, yəni Azərbaycan xalqı, Azərbaycanda fəaliyyət göstərən ictimai-siyasi təşkilatlar, Azərbaycanın gələcəyini düşünən hər bir kəs Azərbaycanda normal bir cəmiyyətin qurulması uğrunda mübarizə aparır. Yəni biz seçkili demokratiya tərəfdarıyıq, ölkədə xalq tərəfindən seçilən parlament olmalıdır, xalq tərəfindən seçilən prezident olmalıdır, yerli özünü idarə etmə sistemi mövcud olmalıdır ki, o idarə etmə sistemi vasitəsilə cəmiyyəti toparlamaq, tənzimləmək, cəmiyyətin istəklərini həyata keçirmək mümkün olsun. Normal həmkarlar ittifaqı sistemi yaradılmalıdır. Eyni zamanda Azərbaycanda zəruri məsələlərdən biri Azərbaycanın qərbə aid olan hərbi strukturları ilə münasibətlərin yaxşılaşdırılması, assosiativ üzvlük mərhələsindən başlayaraq Avropa Birliyinin üzvü olmağa qədər irəli gedən siyasət aparılmalıdır. Azərbaycanın həm ərazi bütövlüyü baxımından bu Azərbaycanın maraqlarına uyğundur. Azərbaycanın siyasi maraqları, yəni Azərbaycanda normal, firavan, demokratik cəmiyyətin qurulması maraqları baxımından yenə Azərbaycanın mənafilərinə uyğundur. Azərbaycanda normal iqtisadi münasibətlərin, yəni cəmiyyətin həm sosial-iqtisadi vəziyyətinin yaxşılaşması baxımından yenə də Qərb modeli, Qərblə yaxınlaşma Azərbaycanın mənafilərinə uyğundur ki, yalnız azad bazar iqtisadiyyatı şəraitində ölkənin firavan yaşayışını təmin etmək mümkün ola bilər. İlham Əliyev bir müddət əvvəl bildirmişdi ki, nefti unudun, nefti yaddan çıxartmaq lazımdır. Üstündən bir həftə, bir iki həftə keçdikdən sonra o bildirdi ki, neftin qiyməti 17-ci ildə 60-70 dollar ola bilər, yenidən neft söhbətinə qayıtdı. Eyni zamanda bəyanat verdi ki, o post-neft dövrünün 20 il sonra başlayacağını gözləyirmiş. Yəni, bütün bunlar da Azərbaycanda aparılan siyasətin nə qədər səriştəsiz olduğunu müəyyən etməklə yanaşı. Eyni zamanda bizim bugünkü düşdüyümüz ağır böhran vəziyyətinin səbəblərini ortalığa qoyur. Bir tərəfdən xarici siyasət sahəsində aparılan siyasət Azərbaycanı elə bir dalana gətirib çıxarıb ki, artıq Amerika Konqresində Azərbaycana qarşı sanksiyaların tətbiq olunması müzakirə olunub. Bütün dünyada avtoritar rejimlərdən danışılarkən, əvvəl Belarus nümunə göstərilirdisə, başqa ölkələr nümunə göstərilirdisə, Ermənistan nümunə göstərilirdisə, indi Azərbaycan bu sahədə doğrudan da irəliləməyə nail olub və bu sahədə bütün dünyanın beynəlxalq strukturlarında ilk növbədə Azərbaycanın adı çəkilir. Yəni, bu da Azərbaycan hakimiyyətinin bu istiqamətdə apardığı yanlış siyasətin sivil dünyanın bir parçası olmaq uğrunda yox, nəyin bahasına olursa olsun cəmiyyətin və xalqın hansı səviyyədə yaşamasından, Azərbaycanın milli mənafilərinə uyğun olub olmamasından asılı olmayaraq, yalnız öz hakimiyyətini qorumaq barədə düşünməsinin nəticəsində Azərbaycan indiki vəziyyətə gəlib çıxır. Xalq Partiyası mənim burada qeyd etdiyim əsas prioritetlər əsasında fəaliyyət göstərir. Azərbaycanda bu istiqamətdə fəaliyyət göstərən digər siyasi təşkilatlar, ictimai təşkilatlar da var. Başlıcası isə odur ki, bir daha qeyd edirəm ki, Azərbaycanın öz gələcəyini Qərblə birlikdə qurması, sivil dünyanın bir parçası olması istiqaməti Əli bəy Hüseynzadədən, Həsən bəy Zardabidən tutmuş, başlamış. Sonrakı dövrlərdə Əhməd Ağaoğlu, Məhəmməd Əmin Rəsulzadə, sonra Müsavat Partiyasının müsavatçılıq ideologiyasında təsbit olunmuş bir yoldur. Hesab edirəm ki, bu ən düzgün yoldur. Azərbaycanı demokratik, xoşbəxt, inkişaf etmiş və bu termini tez-tez işlədirəm və hesab edirəm ki, bu çox vacibdir. Azərbaycanın sivil dünyanın bir parçası olması istiqamətində ən düzgün, ən aydın bir yoldur və hesab edirəm ki, Azərbaycan bu yolla da öz istiqamətini davam etdirməlidir və aparmalıdır. Təşəkkür edirəm diqqətinizə görə. Çox sağ olun. Başqa sual olan var? Buyurun, əzərin. Təşəkkür edirəm, Arif bəy.
çox aydın. Bəli, çox aydın. Və əslində bu Azərbaycanın sadəcə olaraq Azərbaycanın bir siyasi partiyasının başqan cümlələrdir. Çıxışı, təbii ki, bu Azərbaycanın strateji siyasi maraqlara baxılan çox aydın çıxışı. Mən bir məsələni istəyərdim ki, siz fikirlərinizi bildirəsiniz. Bu, indiyənə qədər Azərbaycanda bu müxalifətdə müəyyən seçki dönəmləri gələnlər az və ya çox müxalifətin mərkəzləşmə prosesi müşahidə olur. O, nə dərəcədə sonda olur, olsun, olmağından asılı olmaq. Amma bu proses olur və bir insanların təfəkküründə bir müxalifət obrazı olur, bir mərkəz, bu demokratlar obrazı da ola bilərdi, bu millətçilər obrazı da ola bilərdi, bu vətənsevərlər obrazı da ola bilərdi. Hər nəsə bu vardır. Amma indi o obraz sanki ölür, yəni dağılıbdır və Azərbaycanın dağılıb dönəmində artıq sanki dağılıb hər hansı bir obraz ətrafında təşkilat atılır, mərkəzləşməsi prosesi müşahidə olunmur və bu SVM çalışan üçün çox təhlükəlidir. Köhnə variantıdır və yaxud da təzə bir nəsə düşünürsün, nə ola bilər ki, yenidə bu millətimizin mərkəzləşməsi istiqamətində bir prosesə nail olur. Bu daim müzakirə olunan bir mövzudur, birlik mövzusu 88-ci ilin noyabr mitinglərindən başlamışdır. Xatırlayıram, noyabr mitingləri vaxtı Nemət Pənahlı Püstə Əzizbəyovanın ünvanına belə bir işarə ilə bir mənfi fikir səsləndirmişdi və bu çox pis qarşılanmışdı, bu birlikin parçalanmanın yaranması. Ziyalılarla, hərəkətçilər arasında ziddiyyətin yaranması və s. kimi qularlarda müzakirə olurdu. Yəni, demək istəyirəm ki, bunun kökü elə 88-ci ildən bu söhbət gedir. Biz cəmiyyətdə tamam bir birlik mümkün deyil. Lazım da deyil. Birlik, məsələn, tam birlik hamının eyni sözü dediyi cəmiyyət Koreya cəmiyyəti. Başqa söz deməyə icazə yoxdur. Azərbaycan cəmiyyəti Koreya cəmiyyətindən fərqlənir. Azərbaycanda sevməməyə icazə var. Məsələn, Koreyada sevməmək qadağandır. Hökmən hakimiyyəti sevməlisən. Özdə az sevilməzsən, çox sevmək zorundasın. Yəni, əsas... Hətta ağlamaq. Bəli, məcburisən. Yaxşı ağlamalısan, şimari qarəyəməsən. Yəni, ona görə Şimari Koreya ilə Azərbaycan arasındakı bu sahədə fərqlər var. Cəmiyyətdə fərqli düşünən insanlar var. Cəmiyyətdə inkişafın gələcəyini başqa cür görən insanlar var, siyasəti fərqli görən insanlar var. Məsələn, kifayət qədər cəlbedici ideyalar var. Bütün dünyada əsas sağlar və sollar arasında siyasi mübarizə gedir. Fərqlər xeyli azalır. İndi daha çox o fərqlər vergilərə aid məsələdədir. Sağlar vergilərin azaldılmasını tələb edir. Onlar hesab edirlər ki, vergilər azalsa qazanc daha çox olar və bu cəmiyyət. Ölkəni, cəmiyyəti daha çox inkişaf etdirər. Sollar istəyir ki, vergilər artsın və sosial yardımlar çoxalsın. Hesab edər ki, bu cəmiyyətin daha inkişafına böyük xidmət edir. Yəni, fərqlər xeyli azalıb, əvvələr ciddi fərqlər var. Xeyli yaxınlaşıb bu məsələlər. Azərbaycanda da fəaliyyət göstərən siyasi qüvvələr arasında müəyyən fərqlər var. Yəni, Rusiya meyilli qüvvələr var, İran meyilli qüvvələr var. Azərbaycanın gələcəyini yox, mənsub olduqları təşkilatın və ya şəxsən özlərinin mənafələrini düşünən qüvvələr var. Təbii ki, Azərbaycan cəmiyyətinin gələcəyini düşünən qüvvələr var, demokratik düşərgə mövcuddur və daha çox Azərbaycanın gələcəyinə baxışda mövqələri üst-üstə düşən və ya yaxın olan qüvvələrin əməkdaşlığından söhbət gedə bilər. Yəni, bu da mütləq bir birlik deyil. Ölkədə demokratik qüvvələrin birliyinin olmaması mövzusu həm də sönü sürətdə şişirilir. İndi biz biraz publik siyasətlə daha çox məşğuluq. Zəng vurur, jurnalistlər məsələləri soruşur. Məsələn, əgər 10 sual verilirsə bizə, 9-u müxalifət 2 münasibətlərə aid olan suallar. Yəni, Azərbaycan hakimiyyəti bir 50-60 sayt düzəldir, bir 9 televiziya saxlayır filan. Bunlar o işlə məşğuldur ki, cəmiyyətdə birlik yoxdur, demokratiyanın inkişaf eləməməsinin səbəbi,
ölkədə normaldır cəmiyyətin qurulmaması səbəbi, müxalifət qüvvələri arasında olan didişmədir və s. fikirlərinin yayılması istiqamətində hakimə sistemli şəkildə iş aparır. Yəni, normal demokratik dövlətlərdə iqtidarla müxalifət arasında olan qüvvələr nisbəti 50-dən 60-a, 40-dan 50-yə olan nisbətdə olur. Məsələn, Amerika Birləşmiş Ştatlarında seçkilərdə bir qayda olaraq 51-49 olur. Çox böyük uğur qazananda deyək ki, ştatların prezidenti 52%, 53% səs alırsa, o çox böyük səs sayılır. Yəni, yaxın olması da təbiidir. Çünki bir-birinə bərabər yaxın güclərdə olan siyasi qüvvələr arasındakı rəqabət daha ciddi bir rəqabətdir və qarşılıqlı tərəfləri cəmiyyətin maraqlarını nəzərə almağa məcbur edir. Mənim 90% nüfuzum varsa, başqasının 10% nüfuzu varsa və əslində bu mümkün də deyil. İqtidara gələn qüvvə dərhal nüfuzunu itirməyə başlayır, müxalifətin nüfuzu artır, ona görə də növbəli şəkildə müxalifət iqtidar öz yerlərini dəyişir. Amma məsələn, Azərbaycanda, baxın, Azərbaycan parlamentində ondan artıq partiya təmsil olunur. Mən 88-ci ildən peşəkar siyasətlə məşğulam. Bu partiyaların bir, desəniz ki, məsələn, 10-unu say, mən 3-də ya 4-də dayanacağım. Deyə bilməyəcəm hansı partiyalar. Yəni, Azərbaycan cəmiyyətini demək istəyirəm ki, ümumiyyətlə xəbəri yoxdur ki, o hansı partiyadır, kim hansı partiyanı təmsil edir. Amma bu 10 partiyanın içərisində deyək ki, Müsavat Partiyası yoxdur, AXCP yoxdur, KXCP yoxdur. Tab deyək ki, məsəl üçün, bu partiyaların orada, məsələn, deyək ki, ADP-dən güclü partiya yoxdur parlamentdə olanların içərisində. Ya administrativ güc hesabına, ya nəyə sənayəli olur, amma digər partiyalar faktiki yox kimi bir partiyalardır. Və o partiyalarında heç biri, yəni Yeni Azərbaycan Partiyası istisna olmaqla, 3% seçicinin səsini aldığı bariyeri açdığı üçün orada deyil. Nümayəndəsi deputat seçildiyi üçün oradadır. Yəni, Yeni Azərbaycan Partiyası tutaq ki, 70 neçə faiz yazıqlar olaraq onu seçilə bilmirəm, alıb, üya, bir tərəflər nə qədər səs alıb. Amma parlamentdə 10 partiya var, heç biri 3% seçicinin də səsini almayıb. Yəni, belə şey mümkün deyil. Bu, nəzəri cəhətdən mümkün olmayan bir məsələdir. Hakimiyyət bunu nə cür izah edir? Aralarında parçalanma var, didişmə var, səsləri bölünür və onun bir yerdə olsaydı səsləri 30% olacaqdı. Ayrı-ayrıqlar ona görə 3%-in, 1%-in altındadır və s. belə izahat verməyə çalışır. Bu bir. İkinci, təbii ki, bu toqquşmanın şişməsində maraqlıdır və təəssüf ki, bəzi siyasi qüvvələr də, pseudo-müxalifət qüvvələri də məhz bu toqquşmaların mövcudluğu görüntüsündə hansısa bir fəaliyyət göstərməyə, öz mövcudluqlarını cəmiyyətə təqdim etməyə nail olurlar. Azərbaycan cəmiyyətinin problemi müxalifətin birliyinin olmamasında deyil. Fikirlərimi təsdiq edirəm. 2000-ci il parlament seçkiləri. Hamı iştirak edirdi. Bütün partiyalar buraxılmışdı. Hətta imzaları toplayıb ora təqdim eləməyən partiyalar da Heydər Əliyevin qərarı ilə buraxılmışdı parlament seçkilərinə. Amma seçkilərdə Müsavat Partiyası da parlamentə buraxılmasa da. 2003-cü ilin prezident seçkiləri. Bütün potensial namizədlərin hamısı iştirak edirdi prezident seçkilərində. Amma bircə İsa Qəmbər seçkilərdə səs almışdı, digərləri səs almamışdı. Yəni, elektorat birləşmişdi İsa Qəmbərə səs almışdı. 2005-ci il. Çoxlu bloklar vardı, nə bilim, YES bloku vardı, YES bloku vardı, müxalifət adına. Partiyalar vardı ki, ayrı-ayrı iştirak edirdilər, ancaq cəmiyyət azadlıq blokuna səs verildi. O bir bloklar heç bir səs ala bilmədi. Yəni, protest elektoratı hər hansı bir qüvvə ətrafında fokuslaşır və ona səs verir. 2010-cu ilin parlament seçkilərində düzdür, siyasi şərait o qədər pisləşir ki, artıq bunu da açıq şəkildə indi 2000-ci ildə olduğu kimi göstərmək mümkün deyil. Hər halda hamıya məlumdur ki, XRCP Müsavat bloku daha çox səs almışdı, başqa partiyalarda iştirak edirdi. 2013-cü ildə güya, məsələn, müxalifət birliyi vardı, amma yenə də başqa namizədlər də vardı, amma protest elektoratı Cəmil Həsənliyə səs verdi və faktik olaraq Azərbaycan cəmiyyəti onun namizədliyi ətrafında birləşdi. Yəni, problem bu deyil. Cəmiyyətin ölkədə demokratiyanın inkişaf etməməsinin, ölkədə demokratik institutların boğulmasının, sıxılmasının, resursların əlindən alınmasının səbəbi onlar arasında olan münasibətlər yox, hakimiyyətin bu qüvvələrə cəm şəklində olan münasibəti ilə bağlı. Bu məsələn bir tərəfdir. Amma sizin sualınızda olan yəni, obyektiv tərəfdə var. Bəyən siyasi qüvvələr var, məsələn, Müsavat Partiyası
konkret olaraq bir neçə siyasi təşkilatı öz prinsiplərinə uyğun fəaliyyət göstərən təşkilat hesab edir. Şəxsi münasibətlərdən, partiyalar arası münasibətlərdən asılı olmayaraq, mən hesab edirəm ki, bugün Saad Partiyası ilə deyək ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının əməkdaşlıq etməsi, funksional əməkdaşlığı, deyək ki, birgə miting keçirtməsi, seçkilərə nəticələrinə birgə münasibət bildirməsi, deyək ki, seçkilərdə birgə müşahidəni təşkil etməsi, hakimiyyətin hansısa konkret siyasətinə qarşı birgə aksiyaların təşkil edilməsi və digər məsələlərdə bu iki təşkilatın ən azı, məsələn, birlikdə olması Azərbaycan cəmiyyətinin maraqlarına uyğun olardı. Mən belə hesab edirəm. Elə deyirəm, şəxsi münasibətlərdən, bizim onlara, onların bizə münasibətindən asılı olmayaraq sırf cəmiyyəti və demokratik düşərgənin maraqları baxımından hesab edirəm ki, bu vacib olurdu. Həm cəmiyyətə bir mesaj olardı, həm hakimiyyətə bir mesaj olardı. Biz bu istiqamətdə öz təkliflərimizi vermişik, AXCP bizim təkliflərimizi qəbul etmir. Mən hesab edirəm ki, Azərbaycanda Müsavat Partiyası da var, Azərbaycan Xalq Cəbhəsi Partiyası da var, digər təşkilatlar da var, NİDA var, Real Təşkilatı var, KXCP var, başqa siyasi təşkilatlar var. Heç bir siyasi təşkilatın üzvü olmayıb, ictimai təşkilatda təmsil olub, Azərbaycanın gələcəyə onunla mübarizə aparan adamlar var, ziyalılar var və s. Ancaq onların konsepsiyası ayrı cürdür. Onlar deyir ki, yalnız biz varıq, başqa heç kəs yox. Bu əvvəla səhvdir, həqiqət deyil. İkincisi, bu ziyandır bu təbliğ. Yəni, əgər tək sən varsa, sən də heç nə edə bilmirsənsə, bircə sən varsansə, sən də heç nə edə bilmirsənsə, bu elə cəmiyyətə də, beynəlxalq birliyə də bir mesajdır ki, bizim gücümüz yoxdur, tək bizik, bizim də gücümüz çatır, heç nə edə bilmirsənsə. Əksinə, əvvəla bu həqiqət deyil. Bir daha deyirəm ki, Azərbaycanda adını çəkdiyim siyasi təşkilatlardan kənardadır. Azərbaycan cəmiyyətinin maraqlarına xidmət edən, maraqları ilə vuruşan təşkilatlar, qurumlar, hətta ayrı-ayrı şəxslər var. Və biz də onların hamısının bir araya gəlməsinin toparlanması istiqamətində, ən azı onların arasında funksional əməkdaşlara nail olmaq istiqamətində çalışırıq. Mən Müsavat Partiyasının başqanı seçildiyim gündən irəli sürdüyüm ilk prioritet məsələlərdən biri olur ki, siyasətimiz ona yönəlməlidir ki, siyasi mübarizə müxalifətin içindən çıxsın. Təəssüf ki, hələlik buna nail ola bilməmişik. Və çalışırıq ki, ən azı, əgər belə bir birlik baş tutmayacaqsa, Ulusal Partiyasının günahından olmasın. Yəni, bu istiqamətdə biz bir mənalı şəkildə öz mövqeyimizi ortalığa qoymuşuq. Başqa sualım? Mən bilə bir ki, bu mövqeyimlə əvvəl əvvəl təşəkkür edirəm. Çox sağ olun. Təşəkkür edirəm. Bilirsiniz bəy, Sövət Birləşmədən gitmirik. Ümumiyyətlə, bir çətir altında bilir ki, əslər canlı. Nə qədər demokratik təhsilatlar çox olsa, o ölkədə demokratiyaya daha güclü ola bilər. Tabi olaraq, tarixi məsələlər var, ümumi məsələlər. Birləşmək lazım deyil. Konkret məsələ ətrafında bilgə mübarizə aparmaq üçün bir yerdə olmaq lazım. Onun adı funksional əməkdaşlıqdır. Konkret funksiyayla əlaqədar əməkdaşlıq edir. Heç kimə bilək. Müsavat Partiyasının konsepsiyasıdır. Biz deyirik. Biz heç kəsə rəhbərlik eləmək iddiasında deyirik. Heç kəsin də tabiçiliyində fəaliyyət göstərməyi səmərəli saymırıq. Birləşək, mənim 5 alman var, sənin 3 alman var, o birisinin 15 alması var. Hamısını qoyaq bir yerə birlikdə fəaliyyət göstərək. Sabah demokratik seçki olacaq. Sən öz resurslarından seçkiyə qatıl, mən öz resurslarımdan seçkiyə qatılım, xalq hakimliyi eləsin. Bax, bizim Müsavat Partiyasının konsepsiyasının sadə izahı var. Aydın Bey, siz bax, qabaqdan hamurluqda biraz şey deyil, Azərbaycan qanakət yolu gelir bu gedişimlə. Üçünə bir xalq yarabacaq, az dəstələr başlayacaq. Qanakətin qapısından içəri keçmiş yarabacaq. Deyirəm. Biz də hələ ortasına çatmamış qanakət qapısından gedir. Demək istəyirəm, bax, bugünkü şəraitdə Azərbaycanın dövlət müstəqiliyi belə təhlükə altına düşəcək, o xarif yazılsın. Özü də bayaq dedik, İran bir tərəfdə, Rusya bir tərəfdə, Ermənistan bir tərəfdə, Kişan kimliyi var bir tərəfdə. Belə bir situasiyada, ölkənin daxilində belə böyük bir xaos yaransa, bu dövlətin gələcəyi, bu xalqın gələcəyi sual atılmış. Ona görə, bax, onun önləmək üçün bugün konkret, mən başqa qüvvələri demirəm, Azərbaycanda bugün əsas aparıcı iki qüvvədir. Milli demokratik qüvvələrdir, bu da cəhbədir, müsavatdir, xəcəbədir. Təbii iki tane xırmızlası var, bunlar saygıdır. Cənab qüvvədir, üç qüvvədir. Bunlar konkret məsələlər ətrafında, konkret addımlar atmaq üçün, deyilmə, birləşmək lazım deyil. Konkret ayrıca məsələ ətrafında bircə hərəkət etmək.
Bunu elə bilərlər, elə bilərlər. Mən o təklifi sürmüşəm, bu məsələ ilə əlaqədar müsahib başqanı seçildikdən sonra öz təşəbbüsümdən, Əli Kərimli ilə də, Cəmil Əsənli ilə də görüşmüşəm, bu mövzularda söhbət etmişəm. Hələlik bir nəticə ortalıqda yoxdur, ona görə də sizin dediyiniz kimi funksional əməkdaşlıq vəsələləri... Olur, hələlik başqanı. Mən onları burada geniş müzakirə eləmək istəməzdim, amma onların argumentləri mətbuatda var da, öz fikirlərini mətbuatda açıqlayıb. Mən onların mövqeyini konstruktiv mövqeyə hesab eləmək. Çox sağ olun, teşəkkür edirəm. Müsavat partiyasından sizin şəxsən özünüzü deyək ki, Kitab Azərbaycan məsələsindən münasibətliyiz və hansı planlara qurduğunuz haqqında bir xırtıcə deyin, çünki nə üçün mənim deyəm, birinci bu cəmiyyəti maraqlandırır, Müsavat partiyası buna ne deyək? İkincisi də ki, bir var 9 milyonla Azərbaycan problemindən gelirsən, bir var 50 milyonla. Yəni biz ərazilərə də nəzarət edə bilməsək, amma şurlara nəzarət edə bilər. Yəni gələcəkdə Azərbaycan türlərini, Azərbaycanı özünə mərkəz bilmiş, Azərbaycan hakimiyyətini özlərinin hakimiyyəti sayması. Bu artıq bizim çox uğrarımız olur. Ona görə qısaca olaraq bu haqda bilməsək. Müsavat partiyasının proqramında Bütöv Azərbaycan mövzusu ayrıca fasıldır. Konkret olaraq, Bütöv Azərbaycanın biz nə cür görürük və bu mövzuya nə cür yanaşırıq, proqramda bu məsələ öz əksini tapırıq. Təbii ki, ilk növbədə biz orada yaşayan azərbaycanlıların öz müqəddəratını, özlərinin həll etməsi konsepsiyasına, beynəlxalq normasına üstünlük edirik. Yəni, öz müqəddəratını bu insanlar özləri həll etməlidir. Bu gələcək bəşəriyyətin inkişafının hansı istiqamətində yönələcəyindən daha çox asılı olacaq. Ancaq konkret olaraq bu günkü gün üçün biz hesab edirik ki, biz daim o mövzunu diqqətdə saxlamalıyıq. Orada soydaşlarımıza qarşı olan təzyiqləri istəməliyik, ona qarşı çıxmalıyıq. Orada mübarizə aparan fədakarlarımızı müdafiə etməliyik. Onların həbsini Şimali Azərbaycanda həbs olunan siyasi məhbusların həbsindən ayırmamalıyıq, yəni onları birlikdə müdafiə eləməliyik. Onların tələblərini Azərbaycanın BMT-nin və bir çox beynəlxalq qurumların üzvü olmasını nəzərə alaraq bütün dünyaya daim çatdırmalıyıq, sistemli şəkildə bu istiqamətdə iş aparmalıyıq. Və mən istər müsahib başqanı olduğum dövrdə, istər başqanı olduğum dövrdən əvvəlki dövrlərdə deyək ki, elə bir ciddi siyasi görüşüm olmayıb ki, orada Şimali Azərbaycanın problemlərindən danışmaqla yanaşı, eyni zamanda Cənubi Azərbaycanda olan məsələləri qaldırmayayım, orada hansısa o məsələlərdən bağlı fikirlərimi deməyim. Çünki bizim bu məsələləri qaldırmaq üçün imkanlarımız daha çoxdur. Yəni, tribunamız var, tribunadan istifadə etmək, həm şəxsi münasibətlərdən istifadə edib bu məsələləri qaldırmaq, həm beynəlxalq forumlarda bu məsələləri qaldırmaq həddən artıq vacibdir. Bütün məsələlər dünyada gedən proseslərdən asılı olacaq və əgər İranda yeni dövlətlər yaranacaqsa, bu dövlətlərdən biri heç şübhəsiz ki, Azərbaycan dövləti olacaq. Orada yaşayan azərbaycanlıların dünya görüşünü bizim dünya görüşümüzdən daha geri qalmış dünya görüş hesab etmirəm. Düşünürəm ki, əgər o xalqın, orada yaşayan soydaşlarımızın öz taleyini həll etmək imkanları olacaqsa, onlar yolunu tapacaqlar. Yəni, əgər Şimali Azərbaycanla birləşmək qərarı verəcəklərsə, bu məsələ müzakirə olunacaq. Yox, müstəqil ayrıca bir dövlət olmaq qərarını verəcəklərsə, təbii ki, bu onların ilk növbədə öz hüquqlarıdır. Ancaq nə qədər ki, İran ərazisində azərbaycanlıların hüquqları tapdalanır, onların nəinki muxtariyyət, hətta mədəni muxtariyyət hüquqları yoxdur və öz fikirlərini beynəlxalq birliyə, bütün dünyaya çatdırmaq imkanları bizim Şimali Azərbaycan siyasətçilərinin, deyək ki, dövlət qurumları imkanlarından məhduddur. Biz o insanların problemləri ilə daim məşğul oluruq, məşğulluğumuzu daha da artırmalıyıq. İqtidar olacağımız təqdirdə də bizim Cənubi Azərbaycanla bağlı apardığımız siyasət təxminən Elçi bəy hökuməti dövründə aparılan siyasətə yaxın olacaq. Sizin bağlı yəni, bunun özü göstərir ki,
dünyada proseslərin hansı şəkildə inkişaf edəcəyini proqnozlaşdırmaq o qədər də asan deyil. Təxminən 10 il əvvəl çox ciddi fikirlər vardı ki, yaxın zamanlarda Amerika Birləşmiş Ştatları ilə İran arasında müharibə başlayacaq. Yəni belə gözləntilər vardı. Bunu yazırdılar, hətta deyirdilər ki, raketlər hazırlıq vəziyyətinə gətirilib və s. Yəni belə bir fikirlər səslənirdi. Amma üstündən bir müddət keçdi, geopolitik maraqlar tələb etdi, İran üzərindən embargolar götürüldü. İstənilən yeniliyin üstün cəhətləri ilə yanaşı fəsadları da və ya fəsadları ilə yanaşı üstün cəhətləri də var. İran üzərində, İranın deyək ki, neft-qaz bazarına daxil olması üzərindən embargonun götürülməsi Azərbaycanın neft gəlirlərinin azalmasına səbəb olur. Azərbaycan hakimiyyəti daim bəyan edirdi ki, Azərbaycan qaz, nefti qutardıqdan sonra Azərbaycanın qazı hesabına Azərbaycan büdcəsini doldurmaq mümkün olacaq, nefti qaz əvəz edəcək. Amma İranın, İran qazının dünya bazarına buraxılması, İran qazı bilirsiniz, qaz ehtiyatlarına görə İran bəsit analizlərin nəticəsidir ki, deyirlər ki, elə Qarbaçovun missiyası SSR-ni dağıtmaqdır. Qətiyyən yox. Qarbaçov yenidən qurma yolu ilə SSR-ni xilas etmək istəyir. Yəni iqtisadiyyat çökmüşdü. Artıq yeni iqtisadi münasibətlər artıq hərbi rəqabətdə Amerika açıq-aydın Rusiyanı üstələmişdi. Hərbi xərclərə vəsait vermək qeyri-mümkün idi. Soyuq müharibəni durdurmaq zəruri idi, çünki artıq açıq şəkildə Rusiya məğlub olurdu. Əfqanistandan qoşunları çıxartmaq lazım idi. Yeni iqtisadi çünki aclıq idi. Ərzaq çatmırdı, geyim çatmırdı, iqtisadi infrastruktur tamamilə dağılıb, məhv olub, sıradan çıxmışdı. Yəni, bir köhnə nəsli nümayəndələri bunları xatırlayırıq. Deyək ki, məsələn, mağazada kalmasa yox idi, Amerikada tullanılan toyuq budlarını SSR-yə gətirmişdilər. Moşki Buşa adı ilə çox populyar bir ərzaq növünə çevrilmişdi və o toyuq ayağı növbələrində ölüm hadisələri baş verildi və s. Yəni, belə bir şərait yaranmışdı. Deməli, bu yenidən qurma yolu ilə, yəni müəyyən aşkarlıq, iqtisadiyyatda dəyişikliklər, kooperativlər yarandı və s. Qarbaçov istəyirdi ki, SSR-ni xilas etsin. Amma nə ilə nəticələndi? İmperiyadır, bir qədər nəfəslik açılan kimi dərhal istiqlal mübarizələri ortaya çıxdı. İqtisadi azadlıqlar verilən kimi dərhal iqtisadiyyatı genişləndirmək, böyük oliqarxların yaranması istiqamətində fəaliyyəti getməsinə başladı və bunun nəticəsində də Sovet imperiyasını qorumaq mümkün olmadı. İranda nə cür olacaq? Yəni, əgər doğrudan da müəyyən bu embargonun götürülməsi ilə əlaqədar demokratik güzəşlərə gedəcəksə, hədi ki, bunu gözləmək çətindir İranda mövcud olan teokratik rejimin belə adımlar atacağından. Amma belə adımlar atacaqsa, o nəticə itibarilə imperiyanın dağılmasına da gətirib çıxara bilər. Və ya deyək ki, imperiyanın əgər düzgün siyasət yeridəcəksə, ömrünün uzanmasına da gətirib çıxara bilər. Ona görə bu məsələlərlə əlaqədar bir mənalı mövqələr sərgiləmək çətindir. Amma istənilən halda, hər bir hal üçün biz öz Azərbaycan təbliğatımızı aparmalıyıq, milli təbliğatımızı aparmalıyıq. Soydaşlarımızın oradakı müdafiəsini təşkil eləməliyik, onların mübarizəsinə dəstək verməliyik, onların həbsdə olan liderlərinin azadlığa buraxılması istiqamətində səylərimizi artırmalıyıq. Çünki İranın, deyək ki, hətta parçalanması avtomatik olaraq orada bizim bu xəritəmizdə görünən Azərbaycan dövlətinin yaranması ilə nəticələnəcəyi demək deyil. Burada da bir çox ziddiyyətlər var, bir çox qüvvələr var, bir çox etnik birliklər var ki, Azərbaycanın hələ Farslardan əlavə. Azərbaycanın orada belə bir dövlətinin qurulmasının olmasını istəmirlər. Beynəlxalq qüvvələr, dünya birliyinin müəyyən maraqları var və belə bir qüdrətli Azərbaycan dövlətinin yaranması onları da narahat eləyə bilər və s. Necə ki, deyək ki, 1945-46-cı illərdə narahat eləmişdir və onun nəticəsində orada mövcud olan dövlət qurulmadı. Yəni, Stalin getdi, Kinzbergi də tutdu. Avropanı da tutdu, Almaniyanı da iki yerə böldü, Berlinin də ortasından divar çəkdi, amma Cənubi Azərbaycanı saxlamağa gücü çatmadı. Buna kim inanır? Aydın məsələdir ki, burada müəyyən maraqlar oldu ki, o maraqlara uyğun olaraq da orada Pişəvəri hökuməti deməli, süqut etdi. Yəni, indi maraqlar nə cür olacaq? O maraqları biz yönəldə biləcəyik mi?
Cənubda olan fədakarlarımız yönəldə biləcəkmi? Bu məsələlər barədə biz daim düşünməliyik, daim bu istiqamətdə çalışmalıyıq, təbliğatımızı aparmalıyıq. Lap məsələn, bəzən görürsən ki, bütün Azərbaycan təbliğatını aparan siyasətçilərə ironiya eləyənlər də var. Ki, məsələn, belə bəsit bir tezislə ki, Qarabağın kəndlərini ala bilmirik, siz orada bütün Azərbaycan qurulmasından danışırsınız və s. Biz demirik ki, bu dəqiqə Tehran'a hücum edir. Biz bunu ümumi bir milli ideal kimi ortalığa qoyuruq, bir milli hədəf kimi ortalığa qoyuruq və o Qarabağın kəndlərinin azad olmasından tutmuş digər bütün böyük hədəflərimizi də bu hədəflərin cərgəsinə qatırıq. Yəni, Əlifaz Elçi bəy deyəndə ki, Qarabağa gedən yol Təbrizdən keçir, o nəzərdə tutmurdu ki, batalyonlar getməlidir Təbrizə, Təbrizdən qayıdıb Ermənistana gəlməlidir. Yəni, bəzi adamlar belə bəsit başa düşürlər. Yəni, bütün Azərbaycanın qurulması, Azərbaycanın bir çox problemlərdə, o cümlədən Qarabağ probleminin avtomatik həll olunması deməkdir. Ona görə bu məsələlərin hamısını nəzərə almaq və buna uyğun siyasət aparmaq lazımdır. Deyək ki, Azərbaycanla hesablaşılması üçün heç də kiməsə yaltaqlamaq, kiminsə qabağında əyilmək lazım deyil. Əlifaz Elçi bəy hakimiyyəti dövründə biz xarici siyasətimizdə nə Rusiyaya özümüzdən üstün dövlət kimi yanaşmırdıq, İranla bağlı da fikirlərimizi açıq şəkildə deməkdən də çəkinmirdik. Amma bu o demək deyildi ki, güya Rusiya Elçi bəy hökumətinə Əliyev hökumətindən olduğundan daha aşağı münasibət bəsləyirdi. Əksinə, Yeltsin Əbülfəz Elçi bəylə tamamilə bərabər hüquqlu tərəfdaş kimi rəftar edirdi və müstəqil siyasət yeridən bir siyasətçi kimi Elçi bəyə, müstəqil siyasət yeridən bir dövlət kimi Azərbaycan dövlətinə hörmətlə yanaşmaq məcburiyyətində idi, zorundaydı. Eyni zamanda İran, onlar bizə çox xahiş edirdilər, çalışırdılar ki, Azərbaycanla yaxşı münasibət qursunlar, münasibətləri yaxşılaşdırsınlar, bunun üçün müəyyən güzəştlərə hazır olduqlarını bildirirdilər və s. Yəni, indiki hakimiyyət bir qayda olaraq Azərbaycan Elçi bəy hökuməti dövrünü səriştəsiz bir hakimiyyət dövrü adlandırır. Təbii ki, biz o dövrdə olduğundan indi bəlkə dəfələrlə səriştəliyik və indiki təcrübəmiz, indiki bacarığımız, dünya görüşümüz və biliklərimiz olsaydı, vərdişlərimiz olsaydı, əlaqələrimiz olsaydı, təbii ki, bizim hakimiyyətimizi devrə edə bilməzdilər. Amma mən hesab edirəm ki, Elçi bəy hökumətinin həm daxili siyasəti, həm iqtisadi siyasəti, həm xarici siyasəti bugünkü hakimiyyətin bu istiqamətlərdə apardığı siyasətdən çox səriştəli idi, çox da Azərbaycanın milli mənafələrinə uyğun olan siyasət idi. Və əgər Elçi bəy hökumətinin heç olmasa bir müddət davam etməsi imkanları olacaqdırsa, yəni heç olmasa 97-ci ilə kimi hakimiyyətdə qalmaq imkanlarımız olacaqdırsa, xalqın verdiyi mandatdan o dövrə qədər istifadə etmək imkanlarımız olacaqdırsa, Azərbaycan bir çox problemləri o dövrdə həll olunacaqdı və bugün Azərbaycan hakimiyyətinin uydurduğu bir Azərbaycan dövləti var. Regionda lider dövlət, iqtisadi cəhətdən inkişaf etmiş dövlət, demokratik vərdişləri qəbul etmiş dövlət. Bax, belə bir dövlət mənə elə gəldi ki, uzaqı 97-ci ildə Azərbaycanda qurulacaqdır. Amma bizim belə fürsətlərimiz bundan sonra da olacaq mən düşünürəm və bizim qurduğumuz, yəni bizim sələflərimiz Azərbaycan Xalq Cümhuriyyətini qurdular. Bizim nəsil bu cümhuriyyəti bərpa edir. Üçüncü respublikanın qurulması uğrunda mübarizə gedir və əminəm ki, belə bir respublikanı da qurmaq Azərbaycan xalqının indiki nəslinə nəsib olacaqdır. Mən elə gələr ki, bizim fikrimizi bilmək istəyirəm bu məhkəmdə. Beynəlxalq şirkətlərin İrana daxil olması orada istər-istəməz rejimin istiləşməsinə gətirəcək, gətirməyəcək bu məhkəmdə. Mən dedim də, mülayimləşmə o tipəl dövrü ola bilər İranda. Çünki istər-istəməz bir tərəfdən beynəlxalq birlik öz geopolitik maraqları, xüsusilə Rusiyaya qarşı olan maraqlarını əsas götürərək İrana güzəştə gedibsə, yəqin ki, İran da hansısa güzəştlərə gedib, güzəştlər qarşılıqlı olur. Yəni, İran da hansısa diktə olunan oyun qaydalarını qəbul edib ki, beynəlxalq birlik də o şərtləri, embargonu aradan qaldırır. Yəni, bunlar yalnız bir tərəfin güzəştləri kimi qəbul oluna bilməz. Neft məsələsi ilə bağlı məsələnin başqa tərəfi də var.
yəni alternativ enerjilər kəşf olunur və indi Amerika Birləşmiş Ştatlarının deyək ki, neft ehtiyatlarını ixrac eləməyə başlaması yalnız deyək ki, Rusiyanın iqtisadi baxımından çökdürmək və ya Amerikanın bugünkü iqtisadi maraqları ilə də bağlı deyil. Yəni hesab olunur ki, yaxın 10 illiklərdən sonra neftdə olan tələbat indi olduğundan xeyli aşağı düşəcək və bunları hesabladıqları üçün artıq Amerikada neft ehtiyatlarını saxlamaq qərarını ləğv etmək qərarına gəlirlər. Görün bəy. Bəy, məlumdur ki, bu balanslaşdırılmış siyasət ideyası Heydər Əliyev dövründən başladı və İlham Əliyev dövründə də davam etdirildi. Amma bu iki şəxsiyyətin arasında müəyyən fərqlər mövcuddur. İlham Əliyev daha agresiv, yəni qərbə münasibəti daha agresiv və daha təkəbbürlü göstərilir, nəinki Heydər Əliyev. Sizcə bunun səbəbi məsələ İlham Əliyev dövründə neftin çoxluğundan irəli gəlir, yoxsa Heydər Əliyevin dünyada gedən prosesləri daha yaxşı qiymətləndirməsindən qaynaqlanır? Biz balanslaşdırılmış siyasət özü özlüyündə avtomatik olaraq pis siyasət demək deyil. Yəni, elə balanslaşdırılmış siyasət yeridilə bilər ki, o dövlətin maraqlarına bilmədir. Mən indi çıxışımda bildirdim ki, Azərbaycanın balanslaşdırılmış siyasət yeritmək lüksu yoxdur. Azərbaycanın hətta bir tərəf dövlət olmaq lüksu yoxdur. Buna ən azı Ermənistan və onun müttəfiqi olan Rusiya Azərbaycana imkan verməz. Eyni zamanda, deyək ki, məsələn, Azərbaycanın bütün ərazilərinə iddiası olan İran imkan verməz. Ona görə biz hansısa güc mərkəzləri ilə birlikdə olmaq zorundayıq və bu baxımdan Azərbaycan seçim eləməlidir. Ola bilər ki, Heydər Əliyev İlham Əliyevlə müqayisədə daha tədbirli siyasətçi idi. Amma hər halda mən hesab edirəm ki, Heydər Əliyevin hakimiyyəti dövründə onun daha ehtiyatla davran, proseslərə daha ehtiyatla yanaşmasının, beynəlxalq birliyə daha həssas yanaşmasının əsas səbəbi həmin dövrdə Azərbaycanın dünya birliyindən daha çox asılı olması ilə bağlı idi. Yəni, neft gəlirləri yox idi, neft gəlirləri hesabına deyək ki, ölkəni təcrid olunmuş vəziyyətdə idarə etmək imkanları yox idi, hakimiyyətin muzla alınmış indiki səviyyədə olan qədər deyək ki, tərəfdaşları yox idi. Ona görə Heydər Əliyev bu məsələlərə ehtiyatla yanaşmaq məcburiyyətində idi və xeyli dərəcədə də ehtiyatla yanaşırdı. Ancaq İlham Əliyevin son davranışları əslində indiki şəraitə uyğun deyil. Yəni, əgər neft ehtiyatları, post-neft dövrü başlayırsa, neft gəlirləri azalırsa, Azərbaycan dövlət büdcəsi faktiki olaraq bir ilin içərisində iki dəfə azalırsa, bilirsiniz də, Azərbaycan dövlət büdcəsi bu son 10 illiklər ərzində ilk dəfədir ki, aşağı düşür və iki dəfə azalır birdən-birə. Manat hesabına olduğu kimi qalır, amma dolları... Dollar da iki dəfə yarıma yaxın. Hədəm, iki dəfədən də çox hətta və yəqin ki, getdikcə daha çox olacaq. Yəni, aşağı düşdüyü bir şəraitdə artıq o ritorika ilə, o qaydalarla idarə eləmək olmaz. Yəni, siyasi məhbusları saxlamaq olmaz indi. Yəni, mümkün deyil. Avropa İttifaqının qətnaməsinə kağız parçasıdır demək olmaz. Amerikada insan haqlarını parlamentdə müzakirə etmək olmaz. Bunlar yanlışdır. Yəni, bunların ağır nəticələri olacaq Azərbaycan hakimiyyəti üçün ilk növbədə və onun müəyyən nəticələri də mövcuddur. Amma bir baxın, bir tərəfdən bir deputat təklif edir ki, Azərbaycan parlamentində Amerikada insan haqları məsələsi müzakirəyə çıxarılsın. Digər tərəfdən Barack Obamanın İlham Əliyevi ümumi bir dövlət başçılarının bir toplantısına dəvət etməsini böyük bir uğur, böyük bir təntənə ilə qeyd edirlər. Yəni, hətta deyək ki, dirsək göstərmək siyasətində də ardıcıl deyirlər, prinsipial deyirlər. Barack Obamanın İlham Əliyevi toplantıya dəvət etməsi möhtəşəm bir siyasi hadisə deyil. Deyimiz, bunu etməyə ehtiyac yoxdur. Möhtəşəm bir siyasi hadisə kimi təqdim etməyə ehtiyac. Digər tərəfdən, Amerika Birləşmiş Ştatlarında insan haqlarını Azərbaycan parlamentində müzakirə çıxartmağa da ehtiyac yoxdur. Yəni, bunlar bir rus termini ilə desək, priqoyt adnoy krayinəstik, drugoy krayinə.
Yəni bu cür siyasət aparırlar. Bu da bu siyasətin də sadə bir adı var. Bu səriştəsiz siyasət. Mən təşəkkürlərim. Bir sorumla. Biz Azərbaycan münasibətindən istər 100 il əvvəl, 150 il əvvəl, 100 il əvvəl, istərsə indi qərbə baxmışıq. Ancaq qərbin də bizə istər 100 il bundan qabaq Cumhuriyyət dövründə etdiklərini də bilir. Yəni ki, doğrusu və yanlışı ilə. Eyni zamanda da bu həm müstəqilliyimizi dərk etməmişdən öncə, həm də müstəqillik dönəmində də qərbin yürütdüyü siyasətdə də, yəni qərb deyəcəm, biraz geniş anlamdadır. Ancaq istər Amerikası olsun, Amerika Birləşmiş Ştatları olsun, istər Avropa Birliyi olsun, istər də digər təsisatlar olsun, ziddiyyətli, məncə, bir çox halda ziddiyyətli mövqe tutmuşlar. Və mənə elə gəlir ki, biz təkcə, yəni 100 il əvvəl Cumhuriyyətdə də belə oldu. Yəni onlar bu proses uzatdılar, Azərbaycanın, Gürcistanın tanınması vəsələsi. Onda da bizə çox, yəni Rusiyanın, Sovet Rusiyasını önləmək məsələsində və s. ciddi problemlər yaşadı. Bunu yəni, tarixi dəqiq incələrində hər kəs bilir. Və indiki dönəmdə də qərb dediyimiz geniş anlamda bir qərb deyir təbii ki. Yəni qərbin ara təsisatlar olsun, ya dövlətlər olsun, çox ziddiyyətli mövqe tutdular bir halda. Yəni biz daima biz əlbəttə Rusiyanın problemini bilirik. Yəni Rusiyanın təhlükə olduğunu yüz əvvəl də bilirdik Cumhuriyyət dönəmində. İndi də biz daha çox Rusiyanın gələcək təhlükəyə görə qərbin bəzən belə deyək də, ancaq ümidimizi o anlamda, istər dəyərlər anlamında və s. anlamda, demokratiyanın ifracı məsələsində qəribdən gördük. Ancaq qəribin özünün necə, biz, yəni özümüzə qəribdən baxanda necə görsənir sizcə? Həm 100 il əvvəl, həm də indi. Yəni, Müsavat Partiyasının o vaxt tutduğu qəribləşmək məsələsində, avropalaşmaq məsələsində və s. məsələlərdə hələ o dönəmində müəyyən fikirli ayrıqlar yaranmışdı. Bunu, hətta mühacirət dövründə də müəyyən məsələlər var idi o məsələlərdə. Və bu gün necə? Həm mən yəni demək istəyirəm odur ki, heç nə dəyişməyib. Ümumiyyətlə, qəribdən baxanda biz necə görünürük? Qəribin ziddiyyəti mövqeyi hansı problemlə yaratmır mı? Ümumiyyətlə, bugün Azərbaycanın demokratikləşməsi məsələsi bizim bu sözü işlədirik artıq məcburən. Bu məsələdə qəribin nə qədər bizim, yəni, deyək ki, bu prosesdə müsbət və mənfur rol oynamasına necə yanaşırıq? Bunu da incələmək lazım deyildir mi sizcə? Siz, əvvəla biz nə qərb pərəst, nə şərq pərəst, nə Rusiya pərəst, nə İran pərəst siyasət edilməli deyil. Biz Azərbaycan pərəst siyasət edilməliyik. Bütün məsələlərdə Azərbaycanın maraqlarını düşünməliyik. Bugün Rusiya-Ermənistan koalisiyası Azərbaycanın ən böyük problemlərini yaradan iki dövlətdir. Ona görə bugün Azərbaycan Rusiyaya alternativ olan güc mərkəzlərinə yönəlik siyasət yeritməklə bu təhlükədən özünü qoruya bilər. Yəni, söhbət qərbi sevməkdən və ya sevməməkdən gedir. Deyək ki, bütün Rusiya mənbələrində, əgər siz oxusanız, Cümhuriyyət hökumətini İngiliz hökuməti kimi qələmələdir. Yəni, onlar yazır ki, İngilizlər Azərbaycanda Marionetka Müsavat hökumətində bunlar. İndi də elə yazırlar, tarixdə də elə yazırlar. Yəni, bir tərəfdən məsələn görürsünüz mü, deyirsiniz ki, fikir ayrılığı vardır ki, qərblə bir olmaq. Məsələn, Rusiya bunu artıq nəinki qərblə bir olmaq, ümumiyyətlə İngilislərin yaratdığı bir dövlət kimi qələmə verməyə çalışır. Qələmə də verir. Yəni, hətta onların elmi əsərlərini də bu şəkildə yazılır, bu şəkildə də gedir, bu gün də gedir. Yəni, dəyişmir. Qərb də vahiddir. Struktur deyil. Yəni, belə də mövqələr var, Fransanın mövqeyi ayrıdır, Almanyanın mövqeyi ayrıdır, İngiltərənin mövqeyi ayrıdır, Amerikanın mövqeyi ayrıdır və s. Və bütün bu davranışlarda biz öz xeyrimizi, öz çıxarlarımızı düşünməliyik, öz mənafilərimizi düşünməliyik. Məsələn, deyək ki, 45-46-cı illərdə olan cümhuriyyəti biz müzakirə edirik, o məsələlər barədə danışırıq. Lakin indinin özündə bir çox suallara cavab tapmaq çətindir ki, nə cür olsa, nə cür olardı sualına. Bu qədər biliklər çoxdur, bu qədər vaxt keçib, vəziyyətin o vaxt necə olduğu, sonra hətta necə olduğu dəqiq bilindiyi bir məqamda da o vəziyyətdən baş çıxarıb, onun nə cür olsaydı Azərbaycanın mənafilərinə daha çox uyğun olardı, qərar vermək çətindir. Ona görə biz bu bütün bu məsələlərdə, yəni dövlətlər arasında gedən ziddiyyətlərdən,
Şərqlə Qərb arasında olan ziddiyyətlərdən, konfessiyalar arasında olan münasibətlərdən və ya ziddiyyətlərdən, Azərbaycan-Türkiyə münasibətlərindən, Türkiyə-Avropa münasibətlərindən, Türkiyə-Amerika münasibətlərindən Azərbaycanın mənafeləri üçün faydalanmağa çalışmalı. Yəni bu siyasət belə deyil ki, mən Rusiya pərəsəm, Rusiya nə desə, bütün məsələlərdə mən Rusiyanın eyni mövqədən çıxış edəcəm. Belə bir şey yoxdur, belə bir siyasət olmamalıdır. Hətta bəyənmədiyimiz, qəbul etmədiyimiz Ermənistan pozisiyası sahəsində bu sahədə xeyli dərəcədə çevikdir. Təsəvvür edin ki, deyək ki, postsovet məkanında Rusiya ilə birgə fəaliyyət göstərən, öz siyasətini Rusiya ilə birgə ən çox quran dövlətlərdən biri, bəlkə də birincisi Ermənistan olar. Ermənistan-Qərb münasibətləri Azərbaycan-Qərb münasibətlərindən nisbətən daha Ermənistan üçün səmərəlidir, nəinki Azərbaycan üçün. Biz yəni bu şəkildə bu məsələlərə yanaşıb, öz mənafələrimizi, öz maraqlarımızı düşünərək o siyasət üzərində qurulmalıyıq. Qərb modeli dedikdə, biz demirik ki, Avropaya. Avropalılaşmaq Avropaya getmək deyil. Dəyərlərdən söhbət gedir. Məsəl üçün, bir ilk növbədə demokratik seçki keçirmək, azad parlament qurmaq, yerli özünüz idarə etmə sistemini tətbiq etmək, azad bazar iqtisadiyyatını tətbiq etmək, söz azadlığına əməl etmək, insan haqlarına əməl etmək. İndi bu daha çox qərbdə olduğu üçün buna qərb modeli deyirlər. İndi bu model Çində olsaydı, bunu Çin modeli adlandıracaq. Şərqdə olsaydı, şərq modeli adlandıracaqlar. Özü də müsbət vərdişlərin götürülməsində heç bir qəbahət yoxdur. Biz demirik ki, qərbi Avropalılaşaq, Bakıda striptiz klublar açaq. Söhbət bundan getmir ki, nəyi vacib hesab edirsən? Azad seçkini, azad cəmiyyəti, azad məhkəməni, hakimiyyət bölgüsünü. Bu məsələlər açıq aydın görünür ki, cəmiyyətin inkişafı üçün həlledici rol oynayır, insanların firavan həyatı üçün həlledici rol oynayır. Onları, məsəl üçün, mənimsəyirsən, İsveç xalqı Azərbaycan xalqından daha zəhmətkeş xalq deyil. İsveçin maddi sərvətləri Azərbaycanın maddi sərvətlərindən daha üstün deyil. İsveçin yerləşdiyi geopolitik ərazi, İsveçin böyük bir ərazisində yayda gecə olmur, qışda gündüz olmur. Azərbaycanın yerləşdiyi geopolitik ərazidən yaxşı ərazi deyil, amma İsveçdə neft ehtiyatları da yoxdur. Xaricdən neft idxal edirlər. Amma İsveç əhalisinin aylıq gəliri və ya illik gəliri Azərbaycan vətəndaşının aylıq illik gəlirindən 10 dəfələrlə çoxdur. Həyat səviyyəsi təhsil sahəsində, səhiyyə sahəsində, elə sosial müdafiə sahəsində Azərbaycandan 10 dəfələrlə yüksəkdir və üstündür. Bu, düzgün idarəçilik sisteminin qurulması hesabına baş verirdi. Yəni, tarix çoxdan sübut edir ki, ölkənin varlı olması üçün, əhalinin yaxşı yaşaması üçün neftdən də, bütün təbii sərvətlərdən də düzgün idarə etmə siyasəti və zəhmətkeş xalq vacibdir. Azərbaycan xalqı dünyanın ən zəhmətkeş xalqlarından biridir. Mən o misalı tez-tez çəkirəm, bəlkə burada olanlardan da eşidən olubdur. Rusiyada azərbaycanlılar üçün pul qazanmaq həddən artıq çətin olan bir şərait var. Yəni, azərbaycanlılar sıxışdırılır, pulları əlindən alınır, bizneslərinin genişlənməsinə imkan verilmir. Həm xalq tərəfindən, xalqın ayrı-ayrı qrupları tərəfindən, o skinheadlər və digər qruplar tərəfindən, eyni zamanda rəsmi dövlət strukturları tərəfindən baskı var onların üzərində. Bununla belə Azərbaycan insanı gedir orada pulda qazana bilir, özün o vəziyyətdən başla açır, orada özünə həyat da qura bilir, hələ Azərbaycana da pul göndərir. İndi amma həmin adam öz ölkəsində, Azərbaycanda o maliyyə vəsaitini toplaya bilmir. Təsəvvür edin ki, mən avtoritar Rusiyanı misal çəkirəm. Yəni, normal azad bazar iqtisadiyyatı olmayan bir ölkədir. Rusiya-Azərbaycan cəmiyyətinin axışı Rusiyanın güya təfəkkür tərzinə görə bizə yaxın olması ilə bağlı deyil. Ən çox dil faktoru ilə bağlıdır. Yəni, onların dilini bilirlər, vərdişlərini, ənənələrini bilirlər, ona görə Rusiyaya gedirlər. Başqa yerlərə də azərbaycanlılar getsək, iqtisadi sahədə, xüsusilə ticarət sahəsində kifayət qədər uğur qazanmaq imkanlarına malikdirlər. Yəni, Azərbaycanın ən böyük sərvəti onun insanların zəhmətkeş olmasıdır. Yəni, biz sakitləşmirik. Məsəl üçün, özümüz üçün qüsur hesab etdiyimiz xüsusiyyətlər var. Yəni ki, övlada bağlılıq, övladın təhsil almasını prioritet hesab etmək, övlada ev tikməyi prioritet hesab etmək, lap ərə gedən
qıza cehiz verməyi, prioritet hesab etmək, biz bunu mənfi xüsusiyyətlər sayırıq. Pulumuz varsa tikintini artırmaq, ev tikmək, obyekt açmağa çalışmaq və s. Əslində bunlar hamısı bizim xalqımızın müsbət keyfiyyətləridir, üstün keyfiyyətləridir. Deyək ki, ticarət işini qurmaq bacarığı və s. Bunlar hamısı üstün keyfiyyətləridir. Bir o qalıb ki, Azərbaycanda normal düzgün idarəçilik sistemi olsun. Bu idarəçilik sisteminin də mövcud modelləri var. Biz velosiped təşkil edəməyəcəyik. Mövcud model hazır götürürsən, oradan bura qoyursan, tətbiq edirsən Azərbaycana, həmin model üzərində Azərbaycan cəmiyyətini qurursan. Cəmiyyətin idarəçiliyində demokratiya, azadlıq, hakimiyyət bölgüsü, iqtisadiyyatın idarə etməsində azadlıq, liberal iqtisadi münasibətlər, bazar iqtisadiyyatı. Sadə modelləri tətbiq eləməklə Azərbaycanın qısa müddətdə çox ciddi inkişaf etmiş dövlətlərindən birinə çevirmək mümkün ola bilər. Gürcüstana götürək ki, uzağa getməyək. Mən tam məsuliyyətimlə deyirəm ki, Azərbaycan xalqı Gürcü xalqından müqayisə olunmaz dərəcədə zəhmətkeş var. Elə Gürcüstanın bütün ərzaq təminatını orada yaşayan bir neçə 100 min Azərbaycanlı bütün Gürcüstanın ərzaq təminatını onlar həll edir. Onlar deməli istər ətsi, istər meyvə tərəvəz, istər digər məsələlərdə Gürcüstanda yaşayan Azərbaycanlılar bunu edir, Gürcülər edir. Yəni bu bizim millətimizin onlardan daha zəhmətkeş olduğunu göstərir. Gürcüstan özünün daxilində olan münasibətlər sisteminə görə Azərbaycandan daha yaxşı vəziyyətdə deyil. Çünki Abxaziya problemi var, Asetiya problemi var, elə Erməni problemi var, müəyyən qədər hətta Azərbaycan etnik qrupu da faktiki olaraq orada Gürcüstan cəmiyyətinə inteqrasiya olunmamış şəraitdə fəaliyyət göstərir və s. Neft ehtiyatları yoxdur. Əhalisi dedim ki, Azərbaycan xalqından daha zəhmətkeş xalq deyil. Amma bununla belə Gürcüstan normal bir dövlət qurmağa nail olub və əgər doğrudan da bu viza rejimi aradan qalxacaqsa, istər-istəməz Gürcüstanın iqtisadiyyatına və Gürcüstan əhalisinin həyat səviyyəsinə misilsiz dərəcədə müsbət təsir göstərəcək. Ona görə bir daha təkrar edirəm ki, cəmiyyətin inkişafının birinci şərti idarəçilik sisteminin nə cür olmasından asılıdır. Yəni, ən deyək ki, maddi sərvətlərdən məhrum olan ölkə ərazidə də çox ciddi inkişaf eləmiş bir cəmiyyət qurmaq, çox firavan yaşayan bir cəmiyyət qurmaq, dövlət qurmaq mümkündür. Yəni, bu da bütün dünyada sübut olunmuş bir məsələdir. Azərbaycan hakimiyyəti tez-tez Singapur modelindən istifadə etdiyini deyilir. Singapurda tam azad bazar iqtisadiyyatı mövcuddur, ancaq orada yəni, demokratik institutlar yoxdur, orada da azad seçki keçirilir və s. Amma iqtisadiyyat tamamilə azaddır. Singapur modelinə yaxın bir, ona oxşar, bənzər bir model həyata keçirməyə çalışırdı Qazaxıstan. Yəni, Qazaxıstanda tam olmasa da, məsələn, müəyyən iqtisadi sahələr var ki, var idi ki, məncə, bilmirəm, nəcürdür, onlar azaddır. Yəni, bütün sahələr monopoliyada deyil, müəyyən sahələri buraxmışlar ki, orada xalq nəsə hərəkət eləsin. Mən statistik rəqəmlər deyirəm, Gürcüstana, Gürcüstanda Qazaxıstanın deməli, obyektləri, iqtisadiyyatı, investisiya qoyuluşu, Azərbaycanın Gürcüstana qoyulan investisiya qoyuluşundan çox. Baxmayaraq ki, məsələn, Azərbaycanın da xeyli dərəcədə Gürcüstana investisiya qoyuluşu var, amma Qazaxıstan o sahədə Azərbaycanı üstələmişdi. Yəni, o pazar iqtisadiyyatının müəyyən qədər az da olsa elementlərinin tətbiq olunması hesabına. Amma bizdə bu məsələlərdən bağlı hər hansı bir dəyişikliklərin olacağına ümid yoxdur. Yəni, biz təkliflər veririk. Müsavat Partiyası bilirsiniz ki, bir təkliflər paketi veririk. Başqa partiyalar verir, ayrı-ayrı çıxışlarda fikirlərini səsləndiriblər. Bu məsələlər deyilir. Amma biz izləyək, məsələn, biz nə təklif edirik? Azad bazar iqtisadiyyatı, geri neft sektorunun inkişafı, yerli istehsal sahələrinin inkişaf etdirilməsi, regionların inkişafı, aqrar sahənin inkişaf etdirilməsi və s. 2003-cü ildə bu üzə İlham Əliyevin bütün çıxışlarını dinləyir. Bütün çıxışlarında bu sözləri deyib. Geri neft sektorunun inkişaf etdirilik sözündə deyibdi, istehsal sahələri açmalıyıq sözündə deyibdi, İqtisadiyyatımızı neftdən asılı vəziyyətdən çıxarmalıyıq sözündə deyibdi. Regionların sosial iqtisadi inkişaf proqramlarından həmişə danışıbdı. Amma yəni demək istəyirəm ki, bizim ona irəli sürdüyümüz təkliflər heç bir velosiped kəşfi zadı deyil. Bu təkliflər nəinki var ortalıqda, o özü öz çıxışlarında bu təklifləri. Hələ 10 il bundan əvvəl də deyib. Amma məsəl üçün konkretləşdirirəm, götürək Zakitalar adamı. Orada təxminən 100 milyon vəsait buraxılıb. Nəyə? Heydər Əliyev mərkəzi tikilib.
Heydər Əliyev parkı salınıb. Heydər Əliyev parkı salınıb. Heydərin heykəli qoyulub. Heydərin bir neçə heykəli qoyulub. Sonra təzə bir Heydər Əliyev muzeyi tikilib. Zərfə Əliyeva parkı salınıb. Ondan başqa beynəlxalq aeroport tikilib. 50 milyona yaxında vəsait ona verilibdi. O beynəlxalq aeroport 2005-ci ildə tikintiyə başladı, bilmirəm 2007-2008-ci ildə başa çatdı. Deməli, o aeroporta iki dəfə uçaq gəldi. Bir dəfə Abdullah Gül hansısa bir tədbirə gələndə o aeroporta gəlmişdi. Bir dəfə İlham Əliyev özü o aeroporta gəldi. Bakı aeroportunun özünün beynəlxalq aeroport olmaq rəqabətinə dözümü yoxdur. Zaqatala aeroportunda sən orada 50 milyon vəsait xərcləyib aeroport tikəcəksən. Sən bu aeroportun təbii ki, özünü ödəm, nəinki özünü ödəməyəcək. Heç gələcəkdə də o aeroportun hansısa bir rolunun olacağını gözləmək gülünc. Qəbələdə bir beynəlxalq aeroport, Zaqatalada bir beynəlxalq aeroport, Lənkəranda bir beynəlxalq aeroport. Olimpiya kompleksi tikilib. Məsələn, əvvəl stadionun bir-iki belə balaca yığcam büzgüçülük havuzu filan, duşu filan vardı. Uşaqlar gedirdilər, güləşirdilər, sonra gedirdilər orada baseyndə üzürdülər və s. İndi bu, yəkə bir milyonlarla xərc çəkilən bir olimpiya kompleksi tikilib, qapısına nəzarətçi qoyulub, icra hakimiyyətinin başçısının ya uzağı onun mavinlərini ya polis rəisinin göstərişi olmadan o qapını açıb, oraya heç kəs daxil ola bilməz. Və ya məsəl üçün ayrı-ayrı yerlərdə müəyyən biznes strukturu sağına falan düzəldiblər, pulla adam buraxıb və s. Yəni bu adlanır ki, güya regionlarda idmanı inkişaf elətdiriblər və vəsaitlər bu məsələlərə xərclənir. İndi mənim bu yaxınlarda Siyavuş Novruzovla debatımı yayılıbdır, biraz geniş sosial şəbəkədə var. Bu 4 il bundan əvvəl olan söhbətdir. Yəni bütün ölkədə bir küçəli şəhərlər yaradıb. Hansı rayona gedirsən, bir dənə küçə var. Bəziyiblər ora burasını. Biraz arxa yerlərini, görünən yerləri, bəzəmək imkan olmayan yerlərə divar hasar örüblər ki, oradan oyanısı görünməsin. Yəni, bu cür regionlara inkişaf elətdirmək olmaz. Yəni, bir daha deyirəm, söhbət təkliflərin olmaması, müxalifətin birliyinin olmaması, cəmiyyətin səmərəli fəaliyyət göstərməməsi, hakimiyyətin problemləri hətta bilməməsi ilə bağlı deyil. Hakimiyyət başqa cür siyasət yeridir. Yəni, bunların hədəfləri başqadır. Nəyin bahasına olursa olsun hakimiyyəti qorumaq, nəyin bahasına olursa olsun bütün maliyyə vəsaitlərini həm varlanmaq məqsədi ilə əldə etmək, həm də başqa yerlərə yönəlməsinin qarşısını almaq üçün, başqa istiqamətlərə maliyyə axınlarını durdurmaq üçün onların hamısını bir yerə toplamaq ki, başqa qüvvələrin əlində maliyyə ehtiyatları olmasın ki, hakimiyyətə problemlər yaradar. Bu da labirdən Azərbaycan cəmiyyətini gətirib indiki ağır duruma salmalı idi və salıb da. O dəfə İlham Əliyev çıxışında dedi ki, Azərbaycanda problemlər yoxdur, bu cüzi məsələlərdir, bunlar həll olunacaq, filan sahədə inkişaf filan faiz, filan sahədə inkişaf filan faiz. Yəni, iqtisadiyyatın müxtəlif sahələrdə inkişafından danışdı. Böhranın olmadığını dedi. Bir Amerikan səsinə müsahibədə mən birinci cümlədə onu işlətdim ki, müşavirə haqqında soruşulanda ki, heç nə dəyişməyəcək. Çünki böhranın olmadığı iddia olunursa, bu böhrana necə çıxmaq mümkündür? Və orada bildirdim ki, böhranın olmadığını iddia eləmək yox, böhrandan ən az itkilərlə çıxmağın yollarını axtarmaq lazımdır. İndi demirəm bizim çıxışımıza baxıb, növbəti deməli müsahibəsinə birinci o cümlədən başladı ki, böhranın olduğunu inkar eləmək yox, böhrandan çıxış yolları barədə düşünürük və o istiqamətdə adımlar atırıq. Yenə bu məsələlərdən söhbətləşdi dedi. Ona görə Azərbaycanın problemlərinin həll olunması üçün bu hakimiyyətin dəyişməsi lazımdır. Bilirsiniz, məsələn, çörəyin qiymətini aşağı salmaqla, deyək ki, qiymətlərin artıran adamları həbs eləməklə, iqtisadiyyatı nə cür tənzimləmək olar? Əgər yumurtanın biri 20 qəpiyə başa gəlirsə, onu necə 18 qəpiyə satdıra bilərsiniz? Belə vaxtdır ki. Necə olur? Belə vaxtdır ki, əsas odur. Deyək ki, məsələn, çünki çörəyin, Elçi Bəy hökuməti dövründə biz deyək ki, çörək dövlət nəzarətində idi, biz hər dəfə çörəyə data verirdik. Yəni, dövlət hesabına aldığımız qiymətdən, ucuz qiymətə cəmiyyətə satırdıq, o çörəyin pulunu Azərbaycan hökuməti dövlət ödəyirdi. Amma indi bu faktiki olaraq azad sektordur. Bu verilib, deməli, şirkətlərə və burada sən hansı şəkildə bunu sən inzibati qaydada başa gəldiyindən daha ucuz qiymətə satdıra bilərsən. Yəni, bu mümkün deyil. Eyni zamanda siyasi sahəni götürək, müxtəlif təkliflər var. İqtidar müxalifət danışıqları başlasın, əvvəlin filan məsələ müzakirə olunsun, siyasi məhbuslar azadlığa buraxılsın. Təbii ki, bunlar lazımdır. Amma nə onları eləməklə, nə bunları eləməklə,
bütövlükdə problemi həll eləmək və böhrandan çıxmaq mümkün deyil. Ya bütün məsələlər kompleks həll olunmalıdır. Bu xarici siyasətə dair olmalıdır. Bu geopolitik siyasətə dair olmalıdır. Bu daxili siyasətə dair olmalıdır. Bu yerli idarə etməyə də, parlamentə də, prezident seçkilərinə də aid olmalıdır. QHT sektoruna, mətbuata münasibətə də aid olmalıdır. Eyni zamanda sırf bazar iqtisadiyyatının qurulması üçün bütün sahələrdə hansısa radikal islahatlar həyata keçirilməlidir. Yalnız bu yolla həm siyasi, həm iqtisadi böhrandan çıxmaq mümkündür. Bunu da Azərbaycan hakimiyyəti etməyəcək. Yəni, yarımçıq tədbirlər, göstəri üçün tədbirlərin həyata keçirilməsinin heç bir əhəmiyyəti, heç bir xeyri yoxdur. Orada məsələn, indi təbliğat qururlar ki, prezident göstəriş veribdir, çörəyin qiymətini aşağı endiriblər. Yəni, bu nə təbliğatdır? Yəni, biz Azərbaycan cəmiyyəti o inkişaf səviyyəsində olan cəmiyyət deyil ki, yəni, bu cür fikirlərdən cəmiyyəti aldadıb və uzun müddət bu nağıllarla Azərbaycan xalqını özünə inandırasan və ya özünə sevdirəsən, onun rəğbətini qazanmağa nail olasın. Burada sual oldu ki, Azərbaycanda xaos yarana bilərdi və o vəziyyətdə hansı şəkildə idarəçilik sistemi qurulacaq. Mən həmişə demişəm, bir də təkrar edirəm. Azərbaycan cəmiyyəti öz inkişaf səviyyəsinə görə Suriyadan, İraqdan, Əfqanistandan fərqli cəmiyyətdir. Hətta Tunisdən fərqli cəmiyyətdir, Misirdən fərqli cəmiyyətdir. Azərbaycan cəmiyyəti öz inkişaf səviyyəsinə görə təxminən Ukrayna, Gürcüstan səviyyəsində olan bir dövlətdir. Və Azərbaycanda proseslər təxminən Ukrayna və Gürcüstanda olduğu kimi gedəcək. Müəyyən xaotik proseslər olacaqsa da, bu məsələlərdə deyək ki, Suriya cəmiyyəti kimi cəmiyyət başsız və ya dini sektaların nəzarəti altında qalmayacaq. Azərbaycanda bütövlükdə prosesləri idarə eləmək imkanına malik olan siyasi partiyalar da var, təşkilatlar da var, qurumlar da var, ziyalılar da var, ayrı-ayrı siyasi xadimlər də var. Və hesab edirəm ki, Azərbaycan cəmiyyəti də kifayət qədər yetkindir ki, bütövlükdə bu deməli prosesdə xaotik qarşıdurmalar olmadan bu böhran vəziyyətindən, bu gərginlik vəziyyətindən çıxa bilsin. Eyni zamanda başlıcası isə məncə Azərbaycanda həm də kommunikasiyalar var. Yəni respublikanın hər rayonunda, hər şəhərində, hər kəndində bizim tanıdığımız və əlaqəmiz olan adamlar var. Bir, sosial şəbəkə mövcuddur, onun vasitəsilə xəbərləşmə sistemini qurmaq mümkündür. İki, yəni belə bir şəraitdə Azərbaycanda güya biz hər şeyə ona görə dözməliyik ki, Azərbaycan Suriyaya çevrilə bilər təbliğatı, Azərbaycan hakimiyyətinin apardığı və ya bu məsələləri bilməyərəkdən səmimi olaraq yanılan adamların apardığı siyasətdir. Azərbaycan heç vaxtı Azərbaycanda Suriyada olduğu kimi, deyək ki, hətta Misirdə olduğu kimi belə dəhşətli qanlı qarşıdurmaların yaranması mümkün deyil. Azərbaycan cəmiyyəti artıq o mərhələni çoxdan keçir. Hətta apara bilməyəcək. Mümkün deyil. Yəni o vəziyyətə gəlib çıxsa ölkədə hakimiyyət dəyişəcək. Yəni labid olacaq. Yəni bu hakimiyyət dairələrinə də imkan dairəsində bu mesajları biz cəmiyyətə ötürüb onlara da bildirməliyik. Hesab eləməsinlər ki, güya Bəşər Əsəd kimi bunlar da girəcəklər bunkerə, oradan atışa-atışa illərdən hakimiyyətini uzadacaqlar. Elə şey mümkün deyil. Azərbaycan cəmiyyəti ona getməyəcək. Hətta 80-ci illərdə hələ Azərbaycan cəmiyyəti indiki qədər yetkinləşmədiyi bir dövrdə o hadisələr baş vermədi. 80-ci illərdə baş vermədi, 89-cu il, 2000-ci ildə Azərbaycanda etnik qrupları üz-üzə qoymaq cəhdləri nə qədər geniş yayılmışdı, müxtəlif, nə bilim, varlılarla kasıbları, yerlilərlə gəlmələri, ayrı-ayrı millətləri üz-böz qoymaq cəhdləri, hakimiyyət uğrunda mübarizə aparan qrupların üz-böz qoyulması cəhdləri, şərtləri oldu. Eyni zamanda Qarabağ müharibəsinin getdiyi o illərdə küllü miqdarda insanlarda silah vardı. Yəni bu silahlar vasitəsilə müəyyən qarşı duran, deyək ki, qanlı toqquşmalara gətirən silahlı qarşı durmaların, uzun müddət davam edən qarşı durmaların olması Azərbaycanda mümkün olmadı. Belə xırda detallar olmuşdu, nə bilim, Hind arxında yola maşınlar qoymuşlar, Acəbədiyə gedənləri Afşindan Acəbədiyə buraxmırlar filan. Belə lokal belə şeylər baş verdi, amma Azərbaycanın daxilində vətəndaş müharibəsi simptomlarına bənzər hadisələr belə baş vermədi. 92-ci ildə də hakimiyyət qurularkən, 93-cü ildə də hakimiyyət Əliyevlər tərəfindən qiyam yolu ilə zəbt olunarkən də elə böyük qanlı qarşıdurmalar olmadı. Yəni müəyyən qanlı qarşıdurma olsa da lokal xarakter daşıdı. Ölkə miqyasına, deyək ki, Suriyada, hətta Misirdə olduğu kimi yayılmadı. Yəni bu da Azərbaycan cəmiyyətinin inkişaf səviyyəsini göstərir. Ona görə Azərbaycan cəmiyyəti haqqında mən çox nikbinəm. Və hesab etmirəm ki, bizim bugün belə ağır siyasi duruma düşməyimizin
yalnız bir səbəbi Azərbaycan cəmiyyətinin fədakar mübarizəyə hazır olmaması ilə bağlıdır. Müxtəlif geopolitik şərtlər, dünyada gedən proseslərdə deyək ki, Azərbaycanın bəxtinin gətirməməsi, bu neftlə bağlı siyasətdə Əliyevlər rejiminin dövrünə neft qiymətinin qalxması və neft hasilatının artmasının dövrünün düşməsi, eyni zamanda mənim dediyim faktorlar, yəni hakimiyyət uğrunda Azərbaycan cəmiyyətinin qanlı qarşı durmaya getmək istəməməsi və digər bu amillərə görə Azərbaycanda belə bir rejimin formalaşması mümkün olur. Amma tarix baxımından, məsələn bu illər, deyək ki, 20 ildən artıq bir dövr bizə nə qədər böyük, nə qədər uzun görünsə də, bütövlükdə tarix kontekstində baxanda mən hesab edirəm ki, bu o qədər də möhtəşəm uzun bir dövr deyil və bu ömrün də, bu dövrün də yekunlaşmasına çox az müddət qalır. İnsan ömrü baxımından uzun. İnsan ömrü baxımından əvvəl. Başqa fikri və ya sualayanlar var. Artıq o yeri dəyişdi, məsələn, bunlar bir süper dövlət, bir güclü dövlət, bir güclü dövlət, Türkiyə, Rusiyanın təyərəsinin olmaqla balans çox dəyişdi. Həm millətin özünün, Rus xalqın özünün təşəkküründə, həm dünyada, məsələn, görülənlər bir şey ki, Türkiyə, Rusiyanın təyərəsini vurur və Putin də belə mənasız, hakür, sala-sala dayanır. Rusiyanın iqtisadiyyatının bu vəziyyətə gəlib çıxması, təbii ki, bu aparma siyasətin nəticəsi deyil, Azərbaycan orada nə baş verirsə, eyni şəkildə Azərbaycanda da baş verir. Məsələn, bizdə tutaq ki, ən çox, daha çox ideoloji cəhətdən də bir özünün müdürlük filan məmələnin rəsusiyyəti, ya bu fəziyyətçilə, ya alternativ göstərmək məqsədi ilə. Sıxıq ki, bir Azərbaycançılıq deyilən bir ideoloji ilə filandan, halbuki onda məmələnin rəsusiyyəti gətirib, bu da müsabatçılıq prinsiplərinə qırılır. Sadəcə o təhrif olunmuş formada istədilər bundan istifadə edir. Çoxdan artı və müdrik siyasət, sürətli iqtisadiyyat, hətta bizə deyirlər ki, siz çox bərk edirsiniz, bərk yolaş deyirəm, filan, filan. Bütün bu şeylər frasa gedir. Yəni, biz siyasət hakimiyyətlərinin özünü qoruması üçün həm Rusiyada, həm Azərbaycanda təbliğat vasitələri ki, var ki, xalq kütlələrinə, xalqda təsir edir, Rus siyasət hakimiyyətlərini qorumaq üçün hər ikisində frasa gedir. Artıq silahsız qaldılar döyüşdə. Üçüncü də İran. Məsələn, İran uzun müddətdir ki, onun o dövləti qoruyan şuarlar, prinsiplər vardı. Onlardan biri nə idi? Amerika şeytanıdır, yəni məsciddərdə filan da, ölkənin dövlət səviyyəsində. İran şeytan, Amerika şeytandır deyə böyük bir təbliğat gedir. Və nəticə itibarilə nə baş verdi? Daha Amerika şeytan deyil. Yəni, bu İran dövləti üçün elə belə bir şey deyil. Yəni, bu dövlətin artıq sütunlarından biri sıradan çıxır. Və ya bu, ikinci bir məsələ, əhalinin, millətin özünü, necə ki, bizim o Sovet xalqı bir vaxtı ilə dırnaq arası. Biz İranlı anlayışı artıq İranda sıradan çıxıb. Məsələn, Azərbaycan türkləri əvvəlki kimi özlərinə İranlı kimi yox, daha çox türk kimi təqdim edirlər və İrançılığa qarşı Azərbaycançılıq artıq İranı yeməyə başlayır. Üçüncüsü, İran özünü güclü, bölgədə güclü dövlət olmaqla bərabər istəyir ki, daha yüksək mərhələyə keçsin, tutaq ikinci mərhələyə keçsin, bir dövlət ola bilmək. Bunun üçün bu müvət sıraqına sahib olmaq istəyir. Və o sahibanlığı qəbul eləməliyi və təbliğatında istifadə edəliyi qərbin qarşısında təslim olur. Yəni, bu məhlub olmuş dövlət var. Bu müvət sıraqı və süper güc olmadan intiqa eləmiş dövlət. Və belə bir dövlətin istər-istəmir bu qlobalaşan dünyada uzun müddətli əsas strateji hədəflərindən yayınlanan sonra uzun müddətli bu rejimin yaşaması da qeyri mümkündür. Yəqin deyənlər də bilir, orada xüsusən ərəblərlə yaranmış çox kəskin və düşmən səviyyəsi, necə ki biz ermənilərlə münasibətli bu səviyyələri, bunlarla farslar, İran rejimindən onların münasibəti eləyindir. Səhvdi Ərəbistan nəzərdə tutursunuz? Bəli. Və onları da məsələn, uzun türklərindən fərqli olaraq daha agresiv şəkildə. Bəli.
daha agresiv şəkildə məhv edirlər onları. Azərbaycan türklərindən cəsarət eləmirlər ki, onlara yanaşıqlar kim yanaşmalı, onun yanaqlar bizim bilməyiz. Amma ərəblərə təhdid edirlər bu şeyləri. Eyni zamanda qərb silahı, onlar ümumiyyətlə silahı döyüşürlər. Və onun gizlətini çox vaxtı şeydə mətbuatlandır. Və bizimkilərdə yenilirəm, İranın onurda sütunu, İki İranın onurda sütunu və saç oğlunu təşkil edən türklər də bu İran rejimini saxlayan bütün prinsiplərdən artıq alternativ şeylərlə çıxıblar. Azərbaycançılıq, türklük və ümumiyyətlə bu dini məsələdə təbii ki, millətimiz dini imanı olmalıdır, yoxsa böyük problem olur. Dini məsələdə də çox dərslər olsun ki, artıq bu ahalini də deyilsindirirlər. Çünki bu dövlətin konstitusiyasında da şey olmayan cümhurbaşqanı prezident ola bilməz yəni. Bu şiəçilik ideologiyası da İranda sıradan çıxıb. Və o baxımdan mən məsələn bizim Azərbaycanımızın gələcəyi ilə bağlı nəyə ikinci kimi biz hətta sürətlə Azərbaycanın siyasi təşkilatları, ziyanları, gəncləri bu tezliklə yetişən mərhələyə hazırlaşmalıdır ki, biz Azərbaycanımızı yeni parlaq, yeni istədiyimiz, arzuladığımız yüzyıldan artıq da o demokratik prinsiplər üzrünə onlar bu bazı apartını bir istiqamətdə tezliklə təmərküzləşir, amma hər bir zərələ belə Azərbaycanın gələcəyə bağlı. Sağ olun, var olun. Çox təşəkkür edirəm. Sağ olun. Sağ olun.